Bu gün Gürcüstan tərəfindən Avropa İttifaqına üzvlük üçün rəsmi müraciətin edildiyi tarixi gündən 1 il keçir. Baş nazirin bəyanatını hökumət administrasiyası sosial şəbəkədə dərc edir. 2023-cü ilin martının 3-ündə "Mən gürcülərin bir çox nəsillərinin arzusunu, xalqımızın çox əsirlik arzusunu təcəssüm ettirən sənədi imzalamaq şərəfinə nail oldum" deyə bəyanatda oxuyuruq. İraq Liqharibashvili ötən 1 ildə Gürcü arzusunun hakimiyyəti şəraitində Avropanın həyat tərzi və standartlarına yaxınlaşmaq üçün bütün addımların atıldığını bildirir. Bəyanatda oxuduğumuz kimi, Baş nazir 1 il əvvəl dönməz xarakter alan tarixi prosesin tezliklə Gürcüstanın Avropa İttifaqına tam hüquqli üzvüylə təzlanacağına dərindən inanır. Dünən gecə parlamentin ərazisində keçirilən aksiyada saxlanılmış jurnalistlər sərbəst buraxılıb. Media nümayəndələri Daxili İşlər Nazirliyinin binasını imza əsasında tərk etdiklərini açıqlayıblar. Publiikanın direktoru və Bircə təsisçisi Zura Vardiyaşvilin və Tabula jurnalisti Bekacikuraşvilin sərbəst buraxılması üçün ortacı halda Daxili İşlər Nazirliyinin binasının ərazisində etiraz aksiyası keçirilib. Nazirlik tərəfindən yayılmış məlumatda qanunverici orqanın ərazisində xarici tə təsir agentləri qanun layihəsinə qarşı keçirilən aksiyada inzibati xətalar məcəlləsinin 173-cü və 166-cı maddələri əsasında ümumilikdə 36 nəfərin saxlanıldığı deyilir. Rus qanununa yox, Rus qanunu ilə Avropanı itiriric. Rus qanunu Gürcüstanın seçimi deyil. Parlament binası ərazisində bu adda etiraz aksiyası gec saatlara də çatdırılırdı. Etirazçılar və polis arasında vəziyyət bir neçə dəfə gərginləşdi. Aksiya iştirakçıları xalqın gücü hərəkatı tərəfindən təşəbbüsü irəli sürülmüş qanun layihələrinə etiraz edirdilər və qanunverici orqanın təşəbbüsləri geri çəkməyə çağırırdılar. Etirazçılar qanun layihələrinin Kremlin tapşırığı və konstitusiyanın olması kimi qiymətləndirirlər. Etiraz nümayişlərindən əvvəl isə fiziki və sözlü qarşıdurmalar fonunda keçən Xarici və Müdafiə komitələrinin bircə iclasında səsçi və qarşıdurma baş verib. İclas gec başlayıb. Parlamentə toplaşan qeyri hökumət və media qurumlarının nümayəndələri qanun layihələrinə etiraz edərək bildiriblər ki, Gürcüstan xalqın gücü hərəkatının təqdim etdiyi layihələri təsdiqləməklə Avropa İttifaqına namizəd statusu perspektivini itirəcək. Putinistlər, casuslar, mübahisəli qanun layihələrinə müəlliflər və müxalifət liderlərinin bir-birlərinin ünvanlarına işlətdiyi epitetlər bunlar olub. Salonda vəziyyət bir neçə dəfə gərginləşib. Bir neçə müxalifət lideri mandatur xidməti tərəfindən salondan çıxarılıb. Tənqidlərə cavab olaraq layihənin təşəbbüscüləri müxalifəti layihənin bir variantının Amerika qanunlarının birbaşa tərcüməsi olduğuna, digər variantın isə yalnız maliyyələşdirmənin şəffaflığına yönəldiyinə və təşəbbüsdə heç bir məhdudiyyətin nəzərdə tutulmadığına inandırırdılar. Konstitusiyanın prinsiplərinə, ölkəmizin və onun əhalisinin seçdiyi yola zidd olan bütün siyasi partiyaların fəaliyyəti konstitusiyaya zidd olan edilməli və qadağan edilməlidir. Bu barədə Gürcüstan prezidenti Salome Zurabishvilinin bəyanatında deyilir: "Parlament üzvü tərəfindən konstitusiya əleyhinə bəyanatlar verilməsi təşvish doğurur. Ölkənin ali qanunu konstitusiya orqanlarına Gürcüstanın Avropa İttifaqına tam inteqrasiyasını təmin etmək üçün bütün tədbirləri görməyə məcbur edir. Avropa İttifaqı FAQNA və Şimali Atlantika təşkilatına tam inteqrasiya Gürcüstan konstitusiyası ilə təsbit edilmiş məqsəddir, deyə Salome Zurabishvilinin bəyanatında qeyd olunub. Abşid dövlət departamentinin mətbuat catibi xarici agentlər haqqında qanun layihəsinə səs verən şəxslərin Gürcüstanın Avro-Atlantik cələcəyini potensial təhlükə altına salmağa görə məsuliyyət daşıyacağını bildirib. O, Vaşinqtonun bu qanunun Gürcüstanda qəbul edilməsinin doğura biləcəyi nəticələrdən olduqca narahat olduğunu açıqlayıb. Ned Price həmçinin mübahisəli layihənin müəlliflərinin təşəbbüsü ilə irəli sürülən qanunun Abşidə fəaliyyət göstərən xarici agentlərin qeydiyyatı aktı ilə analoji olmasına dair açıqlamasını qəti şəkildə rədd edib. Dövlət departamentinin mətbuat çatibi Amerika Birləşmiş Ştatlarında qüvvədə olan qanunun qeyri-hökumət təşkilatlarına və onların maliyyə mənbələrinə təsir göstərmədiyini açıqlayıb. Net Price həmçinin Gürcüstanda son vaxtlar eşidilən zərərli ritorikadan da danışıb. O, bu fikirlərin Gürcü xalqının Avro-Atlantik istəklərinə qarşı çıxanlar tərəfindən ifadə edilməsi ehtimalına diqqət çəkib. Eyni zamanda Price Amerikanın Gürcüstanla tərəfdaş ləyi davam etdirmək istədiyini qeyd edib və Abuşun Gürcüstan hökumətində tərəfdarlar tapmağa davam edəcəyinə ümidvar olduğunu bildirib. Ukraynanın cənub və şərq bölgələrində şiddətli döyüşlər davam edir. Bu gün səhər saatlarından etibarə Xerson vilayətində yenə də partlayış səsi eşidilib. Hadisə ilə bağlı hələlik rəsmi məlumat yoxdur. Rusiya ordusu və Vagner özəl hərbi şirkətinin döyüşçilərinin bircə qüvvələrlə ələ keçirməyə çalışdığı Bakhmut şəhəri yaxınlığında vəziyyət ağırdır. Bununla yanaşı Ukrayna başqərargahının yaydığı məlumata əsasən son 24 saat ərzində Ukrayna ordusu rus işğalçıların beş istiqamətdə başlattığı 80 hücum cəhdini dəf edib. Ukrayna prezidenti ənənəvi video müraciətində dünən Rusiyanın Zaporojiyə hava hücumundan danışıb. O bir daha Rusiyanı dinc əhalini qəssən bombalayan terrorçu dövlət adlandırıb. Eyni zamanda Zelenski tərəfdarlarına təşəkkür edib.